evlilik proqramları məncə insanların başını qatmaq üçün verilir. Mən ümumiyyətlə baxmıram o evlilik proqramlarına. Mənə elə gəlir ki, yaşlı nəslimizə daha maraqlıdır da eləncinə evlilik proqramlarını izləmək. Ümumiyyətlə, əgər mənim fikrimi öyrənmək istəyirsinizsə, sosial şəbəkələrlə ailə qurmaq, belə evlilik proqramları ilə ailə qurmaq mənim fikrimcə düz deyil. Bu, mən həyat təcrübələrimdən deyə bilərəm ki, ümumiyyətlə, sosial şəbəkələrlə heç vaxt normal insanlar insana yəni sevgi etiraf edənlərdən gedir də söhbət. Yəni normal adamlar olmurlar. Onların psixoloji problemləri olur və yaxud ailəli olurlar. Məsəl üçün istəyir qadın olsun, istəyir kişi olsun. Əgər kiməsə yazırsa, ailəlidirsə, deməli onun psixoloji problemləri var, onun travmaları var. Subay oğlanlar isə yalnız bu sosial şəbəkələrlə insana yazırsa, deməli bekardır. Bekardır deyəndə bilirsiniz necə bekardır? Özünə oyun axtarır, yeni oyun axtarır. Ona görə mən belə şeylərə heç vaxt yəni ciddi baxmamışam, heç baxmayacağam da. Ümumiyyətlə mənim üçün bu evlilik proqramından gedirsə söhbət, sevgisiz ailə qurmaq elə bir ki, inamsız Allaha ibadət eləmək kimi bir şeydir. Yəni, bu mənim fikrimdir. Ona görə də bu evlilik proqramlardır, sosial şəbəkə ilə tanış olub, güya ailə qurmaq məqsədi ilə tanış olub, sonra tamam başqa-başqa şeylər olursa, bunların hamısı qeyri-ciddi baxıram bunların hamısına. Yəni, normal bir şeylər deyil bunlar. Məncə, normal xanım efirdə və yaxud sosial şəbəkədə özünə ər axtarmaz və yaxud normal düşüncəli bir kişi efirdə və yaxud sosial şəbəkədə özünə yəni qadın axtarmaz, məncə.